Rekord. Ben projektimize kaldığımız yerden devam edelim. Neydi? Ne dediğin? Projektimiz neceydi? Deməli, bir proyektimiz lüğəti öyrənən şəxslərə kömək etmək üçündür. Şəxs login registrdan qeydiyyatdan keçəndən sonra qarşısına bir səhifə açılır və həmin səhifədə bir növ sözləri Azərbaycancası və ingiliscəsi çıxır və o variantları seçir, doğru olub olmadığını yoxlayır. Bundan əlavə olaraq həmin şəxs məqsəd lüğəti öyrənmək olduğu üçün lüğəti və sözləri əvvəlcədən bazaya yükləməlidir. Daha sonra onlar bir növ random şəkildə gəlməlidir. Sınav kimi qarşısına gəlməlidir. Əvvəl yəni yükləməli, sonra isə random şəkildə qarşısına Okay. gəlməlidir. Deməli bu günlər nə yazırıq? Bu günlərdə yazırıq şey. Həmən o dediğin lüğəti əlavə etməyi, düzdür mü? Tamam. Onda açırsam bir dənə təzə səhifə, düzdür mü? Bu Ha, home.php-dir. Qeydiyyatdan keçən sonra home.php-yə gəlir. Çıxış hələ home.php'de iki qalxmayınca dənə alır. düymə olacaq. İki dənə düymə olacaq hələ ki. Adam şəkili zadı var da, düzdür mü? Aldanış çeşidi falan bəli var. Okey. Bir də ötən səfər şeydə qalmışdıq. Belə deyək də, nə yazdıq? Hə, SQL SQL injection-larda injection siz qalmışdıq. O demişdiniz mövzuya baxacaq hə, da. bir daha baxarıq. Mən tam baxa bilməmişəm, araşdıra Bəli. bilməmişəm mövzuları. O mövzuya masal bir arada baxaq, şey eləyək, yəni o mövzunun üzerine de giriş eləyək. Hələ ki yazaq database'imizi axırda təkmilləşdirmə mərhələsində şey eləyərik. Oldu mu? Tamam. İndi user'in nəyini çıxartmışsan ekrana, bir dənə göstər. ID'sidir. Bu user'ın ID'si dedik çıxış verilsin. Okay, user'in ID'si və çıxış verir. Və səhifə refresh olanda o ID itirmi, yoxsa itmirmi? Ha. Səfərə Okey, yox. cookie də saxlanılır da, çünki düzdür mü? Biz Bəli. cookie də saxlamışıq və hətta bağlayıb açanda da belə səhv eləmirəmsə qalır, düzdür mü? Bəli. Deməli səhifəni bağla, təzədən aç, home-a gir, görək qalır mı? Olan Bəli qalır. Çünki vaxt vermiş yox. Hesab Okey, etmirəm. tamam. İndi neyniyə? Gəl, ilk olaraq səhifə açıldıqda, home səhifəsində adamın biz ora şey koymamış, kontrol koymamışıq ki eğer cookie'de değer varsa bizi saxla, cookie'de değer yoxdursa belə deyək də geri get, yani ləğv elə Qeyd. dememiş ki. Qeyd. Okay. Onda home sayfası açılanda ümumiyyətlə təkcə home sayfası yox. Bir dənə kontrol nöqtə login kontrol deyilən bir PHP düzəldirsən. Login kontrol. Bu neyini Neyniyəcək? Bax, təsəvvür elə adam qeydiyyatdan keçmədi. İşte bak bir dənə çıxış elə. Login kontrol. Çıxış elədim. İndi Attım mənim loqo. home'a gir bir dənə. Home.php'ye gir. Görürsən Tamam, giriş eləyir. Görürsən mi? bəli. Ama normalda bizi ne inəməlidir? Atmalıdır login.php'ye. Doğrudur mu? Bəli. Doğrudur. Bunu düzəldəcək. Elə bir kontrol yoxlayacaq. Əgər adam login olmayıbsa biz atacaq login.php-yə. Başa düşdün mü? Bəli. Okey. Onun üçün nə Bəli. edirik? Cookie-lərdən cookie-də saxlamışıq da. Düzdür mü? Login olub Bəli. olmadığını nə bilirik? Get login olduğumuz hissəyə, login olduğumuz səhifəyə git. Login olduğumuz Alt xətt səhifəyə. login. O alt xətt indeksi göstərir. Tamam. İndeks bəli. Gör login olduqdan sonra nə deyibsən? Set cookie yaradıbsa ne bak görürsən 19-cu Bəli. sətirdə. Yəni əgər adam sistemə giribsə, yəni uğurla giribsə sistemə neynəsin? User adında bir dənə element yazsın və user'in ID'sini açsın Ayısı oraya o. yazsın. Bəli, bəli. Bəli. İndi biz neynəyəcəyik? Adam login olubsa, düzdür mü? Adam login olubsa bizdə user adlı dəyişənimiz var. Düzdür? Aha. Okey. O cookie'den bunu İndi almalıyım. bəli, gedirsən yazsan if yox, ora yox. Login kontrola. Ha. Yazsan if eğer cookie'nin içerisindeki user yoxdursa. Yani Yoxdursa. isetle de yoxlayabilirdim bence. İsset var olup olmadığını yoklamalı. Ha. İsset varsa. Varsa Bu yok karşısına yoxdursa not belə. yok, niye not iset. Aa. Ha, okay, doğru. Aha. Location hara? Either Header location hara geçsin? Login.php'ye. index.php. Ha, sorusu. Index.php.
Əgər sistemə ELSE gərək yoxdur. Tamam. Ha, çıxış Yəni vermədi mi? yox, çıxışdıq Google məsələ çıxışdıq deyil. Gözlə bir Çünkü dəqiqə. biz burada yok dursa dedik. Yani biz bunun yaşamını kesmeliydik bence. Yoksa yok. Yok, Yani yok, burada səbirli ol. köz var. Səbirli ol. Dəqiqə, gecələr dəyişənə biz orada nəyisə bəlkə səhv yoxladı. Okay. Birinci belə. Ümumiyyətlə bura gəlmiyor. Dəqiqə, səbirli ol. Location-a verdikdən sonra exit deyil ona. Exit də ver ora. Hara? Eyl ora. Gəlməməsi normaldır indi deyəcəm səbəbi. Çünki sən bunu heç vaxt çağırmırsan. Login kontrolu harda çağırdın? Login Heç yerde olmuyor. kontrolu home'un içərisini import elə. Include once yuxarıda. Good. Include once. Bir defa elmeyin bəs. Yoxsa include elmeyin de Include olur. once elə geçsin evi. Include Bərabər once. lazımdır. Belə. Yox lan. Hayır işte. Attı mı? Okey. Ha. Deməli, ne nədir? Sən login səhifəsində ümumiyyətlə səhifəyə daxil olmadığın halda bu ne edəcək? Sən login edəcək. Bəs fərz eləyək ki, tələsmə. El salda da gedir. Yox, el sal burada lazım deyil. Bu nədir? Bu sənin login olub olmadığı yox, düzdür mü? Bəs indi sən login olubsan, fərz eləyək ki, login olubsan, düzdür mü? Bəs login olduqda da sən atmalıdır hara? Login olduqda mən Home-a da, atmalı, düzdür home mü? atmalı Yəni indeksə sən girə bilməməlisən də, yəni bir dənə login ol sistemə. Sistemə login ol. ben. Ben Okay. attım o, düz attım. Home'a. İndi bir dənə index.php-yə gir. Orada görə girə bilirsən. Diyor, atır mənə home'a. Onu qurmuşuq onu. Daha necə Onu gəlmişəm. qurmuşuq? Get görə necə qurmuşuq onu. Onu burada Index.php-yə nə yazmışıq? index.php index.php bu orada home'a bakmalıydı bence. Yoxsa index.php'de Ya bakmalıydı. index.php-yə baxmalısan. Index.php-yə get. index.php bura gəlirəm. Burada yazıram ki echo is message. Ay Bunun is ya, parol yuxarıya nedir bax, bu? yuxarıya. Yuxarı hissəsinə. Record access. Access PHP-nin içərisində aç görək nə var. Nə demiş? Session startı başladıram. Aha. Gətirirəm burada. Deyirəm ki, əgər Bax, cookie 17. sətrə bax. 17. sətirdə deyirəm ki, əvvəlinə gəlir gəlsin. Yəni daha doğrusu əvvəli bu formada gəlir. Aha. Slash index.php əgər gələrsə chatdə Mhm. yoxlayır. Əgər bu varsa məni atır home.php-yə. Məsələn, baxır sonra burada. Əgər bu gələrsə atır yenə. Prusu bununla bu eyni Eyni şey deyil. şeydirsə bir dəqiqə. Yox, eyni şey deyil. Yo, eyni şey Biri deyil. ha, ama bir Biri şey bundan var. olanda bir İkisinin verildi iki biri. case eyni anda eyni dəyər vermək istəsənsə bu arta aşağıda bunu silirsən. JavaScript işləyir, görək burada da işləyəcək mi? Neynədin? Neydi? Nəyi Ha, sildin? Si onu hatırlamıyorum. yox. Qaytar geri Ha. onu. Va bunu. Sırf bu ortanı sil. Bunu Ha. sil. Baharan işarə eləmişəm görmə. Ha, burada sildim. Case'i silmə. Bax Mustafa. Eyni iki dənə eyni case'e, yəni 15-ci sətirdən 20-ci sətirdəki case'lərə bunun çalışmasını istəyirəm. Aydındır? Ha, Okey, ben neynə anladım. məlisən? Demə Onda 16'dan ben 19'u sil. 16'dan 19'u silməliyim. Ben buranı Ay, silməliyim. sil. İndi Sildim. yoxla. Bu ne deyir? Deyirəm ki, həm bu olanda, həm də bu olanda neynə? Bunu işlət. Başa düşdün mü? Anladın? PHP-də bilmirəm işləyir yoxsa yox, yoxlamamışam ama JavaScript işləyir. İndi bir də index.php yaz. Bir. İşləyir. Ha. İndi bir də adi slash PHP yaz. Genişliyor. İşləyir, okey. Yani Hı, prinsipse bana bak. birinde işleyen her yerde işleyen. Yani 10 tane case'i bu cür ardıcıl yazıp 10 tane case'in onunla da bu cür de yükleme eleyebilirim. 16. satırdaki boşluğu Ve da burada sildim. diyorum ki ya 16. satırdaki Veya'dı da boşluğu elə bir veya'dı bu. Deyirəm bu olanda veya bu olanda bunları icra ha. elətdir.
Başa düşdün mü? Birinci defa diyorum bu sinteksi. Okey. Log'un Tamam. kontrolümüz de hazırdı. Bağlamını. Biz geldik home'a. Home. Bizim işimiz home'a İşin ne olacak? Home'da ne ineceksin? Alt kat home olmalı. Alt kat home. yaratırsan. Yok. Yarattı. Niye yaratmışsın? Alt kat home. Home. Maksadın nədir? Cookie'den ID'ni oxuyub, həmən ID'li user'lərə ne user'lərin məlumatlarını çəkib gətirmək. Doğrudur Aha bəli. O zaman belə edirəm. ID bərabər deyil. mu? Cookie user bunu alandan sonra bu ID'ni aldım. Hətta yoxlayaq görək ki, həqiqətən də budur mu? Yox, Okay. onu belə görəmeyiz. Aslında Onu görə include bilərik. eləməlisən. Home'a include once eləməlisən də alt xət. Aha. Ama harda? Yuxarıda mı aşağıda mı? Yani Vallahi. indi sən login'i kontrol eləməmişdən qabaq mı onu eləməlisən yoxsa kontrol elədikdən sonra mı? Login'i kontrol edildikten sonra. Ay Çünkü sağ ol. ikinci Niye? mərhələdir. Çünkü ikinci mərhələdir. Bəli. Əgər Tamam. login'im yoxdursa heç oraya getməsin. Home elədim. Okay. Yani... Evet, bu geldi. ID'm var orada artık. Hı-hı. Sonra sorgu yazmalıyım. Yaz. Sorgu üstünde query beraber değil. Query beraber değil. Select ulduz from select ulduz from Neyi users. import eləməliydin? Aha, bəli bilirəm nə import Sorğanın. eləmədiyimi. Include once Ne? include once onun adını baxın. Include once db.php plus da config.php-ni Config lazımdır mı? Bence lazım bəli değil. məncə lazımdır. Çünkü Niye? bunları biz ayrıca yerde saxlamaq istəyirik. Onları zaten db.php içerisinde Hispi import alır eləmiyim. ha. Düzdür. Düzdür. Select ulduz from veya ID beraberdi. Burada bu ID. Bence bu soru böyle. Sonra Az bir tane çok sade bir sual verim sana. ID'ler ne tipindedir? ID'ler böyle string olmadığına göre bunun bu ihtiyacı yoktur. Hani ID Yani beraber de ID diyebilirim. Hayır. Yoksa şey buna ihtiyacı blokta var. koysan yaxşı da formatlanan bloklar düşünür. Aha ben Kim? bunu koydum. Ve Daha bir de sonra ne diğer edeyim? şart. Dayan. Aha bir Adamın görev şartı. password'u sana lazımdır. Adamın pasportu bel. Yaxşı görək. İkinci şartın ne olacak? İkinci şartın ne olacak? Mənə adamın ID'si lazımdı. Yok, mənə adamın ID'si yok. Bir de e-mailin yoklama. ID'si lazımdı. Ama adamın statüsünün aktif olup olmadığını da yoxlamalısın. Aa. Belki ben adamı blok atmışam. En deneyim de ondan. Tabii ki. Böyle. Ged orada table'ın adını düz yaz. Sütunun Status. adını düz yaz. İndi biz senden inirik. Adamın məlumatlarını ekrana çıxartmağa Bəli. çalışırıq. Status ama indi mən statusu almalıyam. Status Niye bir olan alırsın? getir. Yo, Hardan sonra alırsın? sonra. Status bir olanlara getirin. Yok. Başa düştüm. Şurada. İndi ne Sonra inemelisin? result. Bunu şey almalıyım. Elin birine Öyle. motoru Öyle. kodlamalıyım. SQL query. Bu birinci de yazıram. DB. Bir de bakalım diyorum DB'ydi orada. Dibi Yok, değildi sorry. MySQL. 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 Ve ikinci seçim ne? Hansı o menden soracaksa hansı şey sorgun Query'nin. istersen query'ni. Daha sonra yine result beraberdi. MySQL fetch asok edirəm. Çünkü Asus. bəli, o səbəbdəki neydi onun adını çıxdı. Asosiyatif array'e As çevirmek. ah, bəli, asosiyatif Gelen variyaya datanı array'e çevirmek. çevirmək. Result bu Şimdi formada. printer ile yüreğine gösterir. Echo pre print air result. Burada ne Nedir? deyir? Host MySQL username in
Okey, get gör hələ bayaqları bəs edib. Axı, bax gör DB onun içərisini import edir, yoxsa yox. Deyəsən import eləmir içərisinə Yox, konfigi. eləmir. Onda get Aynen. ardıcıl import elə. Yuxarıda import eləməlisən də aşağıda Bəli. neyim? Bəli. Beyin ucaldım. Bəli. Aha. Geldi. Hamısı geldi. Geldi mi? Geldi. Bəli. Ama bir şey diyeyim. Adamın pasportuna sənə ihtiyacın var burada. Bildim. Yani burada əlavə şeylere ihtiyaç olmadığına göre sizə Google Aha. Form'u belirlemedim. Yazacağım e-mail. Mənə e-mail lazımdı. Mənə e-mailinden sonra full name lazımdı. Full name lazımdı. Full name'den başka mənə fotosu lazımdı. Bu benim şey alır da yani sorğuda ağırlık getirir yoxsa ihtiyac yoksa Yox, getirir. niyə ağırlıq çətinsin? Prosto datanı niyə çıxardırsan? Pasport sənə lazımdır, MD5. Təsəvvür elə adamlar inspekt edib MD5 pasportu görə bilir ekranda. Mənə Sö, lazım olanlar bitti hamısı mi? geldi. Bəli. Başqa gör orada nə səyahatdan çıxmadı. Baxaq. Başqa adamın nəyi var idi? Email, pasport, full name, statusu, begin değil, indeed. Başka hiç. Sö. Aha. ID'si de oradadır da zaten düzdü. İndi ID'si, ID'si ha orada oldu. neynəməlisən? If'nə yoxlamalısan. Eğer gələn result. Gələn Result'un result. count'u. Yox. Result'un count'u. Eğer gələn result'un count'u sıfırdan böyüdürsə bildin ne ne? Sıfırdan Böyüdürsə büyüdükçe. sıfır. Okey. Neynəməlisən? Aha. Davam eləyəcək. Yox, sıfırdan kiçikdirsə, xeyr, böyüdürsə yox. Yəni adamı mən blok eləsəm, indi get bir dənə adamı, yox, preni qaytar bir dənə geriyə. Preləri hələ tez tələsmə silməyə, refresh elə. Adamın statusunu sıfır elə, atdıq bloka. Bayım, Bloka. refresh elə səhifə. Yoxdur. Amma çıxdı, ekranda qaldı yox. Amma Bəli. result sıfır olanda nə olmalıdır? Result sıfır, result sıfır daha hazırda doğrudur. Aha, bəli. Result sıfır olanda atmalıdır onu. Bəli. Qırağı Neyin regionda? If. If Aha. result Count result. count result Aha. kiçikse büyük kiçikse sıfırdan. Aha. Kiçik bərabərdirsə. Bərabərdirsə Aha. sıfırdan Bloka və ihtiyac aşağıdır. yoxdur. Bir sətirlik kodlarda bloka ihtiyac yoxdur. Bir dənə yönləndirmə eləyəcəksən sən də. O neydi? O nədir? İki nöqtə nədir? Silo iki Edit nöqtə Mustafa. filan. Aha, O işte şablonun içinde istifadə eləmək üçündür endif. bəli. Silo. Endifi de sil. Niyə saxladın? Yaz qarşısına birbaşa. Bir başa Header qarşısında. location. Header. Location gel. Location ne? İndeks nokta. Location Page. Okay. PHP. index.php yoxsa logout.php. Atır da qal, logout Logoutumuz var mı? Bizim vəbşi logout yok. Yok, səhifəmiz var. logoutumuz yoktu, indeks Necə atmadık. yoxdur? Da logout.php-miz var orada bizim. Yok, o şeydir, sadece çıkış Ola da verici. çıxış verir və yönləndirməlidir de eyni zamanda. Yönləndirmə eləmişim. Orada yok. Yönləndirdi onu. Burada vereyim Da tabii ki. Header.location index. hele. Çıxış eləyəndən sonra yönləndirməli deyilsən, deyil Bəli. sən deyil. Okey. İndi at oradan, bundan sonra nəsə false olanda logout atacaqsan. Bildin mi? Ben. Amma bir şey olur Ne da. diye burada? Count Count. lazım deyil. Get ora Çünkü koda get. Çünkü bu etmenindir. array'dir. Bəli. Onu sil O oradan. zaman Yok, count'u sil yazsan. Result, not result. Qarşısına bir dənə result'un qarşısına bir dənə not qoyursan. Kiçiyi də burada silir silelim. sanırım. Hə. Bir dənə run elə. Attım mı logout'a? Ben. Okey. İndi adam bir Ben. daha aktivləşdi. Sisteme gir. Okey Ha, orada. geldi. Çıxış elə elə. Okey. Attım. Çıxış elə. Tamam mı? Ben. Okey. İndi neyle? Ne kaldı bir tane? Hemen İndi o e-maili falan. Harada istifadə yazdırma. eləmək? İndi orada Yazdırma. böyle tələsmə. Böyle harflə yazırsan. Ne yazırsan? Harda. Ba burada. Yazsa Home'unda. user, home'da indi user'in
Adı var sende, şəkili var, düzdür mü? Bir de e-mail var, düzdür. Bəli. Mən də onu yazdırmalıyam. Ben Durdum. Məsələn. Oyxon H1 Silorna. user Ne user email belə. ne? Sonra mən onları sizə Özün verəcəm. aparı for bel stiller. Neyin içine Bir yazasın? PHP echo oradan elə bil ki gələn oradan data gəlir ki bu result düzdür. Result da mən bu formada gəlir. Onda bu formada El eleme de. yazacağım full name. El eleme. Necə edim? Orada bir tane user info deyilen bir değişen düzeldi. Ona mənimsət result'ı da. Onu Yaz silirəm ora. mən. Aysa yaz ora user info beraberdir. Orada eleme de. El saldı el onu. Mustafa el sal. İfin el salını. El salda. Hesaba User user info beraber beraberdi ne? result'a. Rezal. Sonra Okay. getireceğim bunu götüreceğim buradan. Buyurun bura. Burada da elim full. Sence niye onu user info koyduk Niye göre? ele rezal Mevzimize daha okunaklı olsun saklamadık? diye. Yok. Result'u başka query'lerde de istifade edeceğiz. Karışmasın diye. Anladın mı? Result adlı dəyişən var ya 8-ci sətirdə yaratdığın. Ben. Biz Ben. bütün query'lerde query result, query result. Bunu elə bir temp kimi istifadə edirik. İşte başa düşdü, yani ara dəyişən kimi. Ha, boş işte. Anladın mı? Ona göre orada daimi informasiya saxlamırıq. Okey? Boş işte. Ben. Full User email. User e-mailden sonra ne var idi? name. Full name. Burada email yazın. Daha sonra da Altından niye topik. xət çəkim onu? Bu hamısında belə xətirdim. Ha, Bence. tamam. Ha. Neyse, image tag'in içine koydu onu. Bunu ise image tag'in içine koydum ben. İmece. H1'den onda foto sözün orada ne saklıyız? Echo'nu verdin oraya. Okey. Yani. Ne olur? Foto da bir tane alınmır. Fotonun alınmama sebebi ne diyeceğim? Foto jet gör necə düşüb. Fotoğrafı çoğunu Ctrl U ile foto görsen user nokta png kimi düşüb. ama Ama bu hard olmalıdır. Nokta slash image user nokta png. o zaman belli Düzdür mü? olmalıdır. Yani o zaman belli olacak bu. Nokta Nokta slash slash image images slash Images slash gerisi. Orada değil mi? Bence orada. yok. Kontrolü ele göre. Üstüne klik Yok. Çünkü bu nokta slash'e benzer ihtiyacı yok diye. Burada. Başka. ele. Ama değil mi? Yok. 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 Başka bir şey var. Hemen o şeklin ünvanına bir den bak. Orada bence içeride bir den de user adlı kovluğumuz var. Yok. Images. Orada yanlış bir şeyler yanlış edelim O işte. zaman belirleyelim de biz. Bunu yoklayarak göre bu ne? Yüz örnekle şeyle bir yerde geldi. JPEG. Tamam. Ay. Yo, Ben. orada bizde PNG yoktu, PNG. JPEG'di. Git adı o Ha. PNG'nin git JPEG'le. Biz dedi ya ki PNG şeklinde ora yok, onu yok. Database'e yok. Database'e müdahil eleme. Dayan bir dakika, dayan da. Dayan bir dakika. Her şeyi JPEG kimi vururuz biz database'e. Yok yok biz Bazı bir database'e tane ha. registrar gir, registrar gir bileceği, register'da bileceği JPEG kimi vururuz yoksa yok. Register. Foto gelir buraya gelir Name, buraya. foto name yaradan da harda Tamam. yarat. Hiç ecel olmazsa bir tane bunu saklayalım PNG kimi. E tamam ben olsa Daha JPEG. onda bu aşağıdakini de JPG'le JPG.
Onu Okey. bilirsin. Ona Çünkü deme. yuxarı... O heç JPG değil. Get onu JPG ile ben. Yani hamısını JPG. eyni formada. İndi bir de böyle bir şey ile. Tələsmə. Struktura bak. Database strukturuna bak bir de. Database strukturu. Aha. Baktım. Strukturanı. Struktur. Struktura girdi yukarıda. Default Ha. değer olarak nerede fotoda? Yüzü örnek User ha nokta default. JPG. Ha Görürsen biz şey orada tamam. self koymuşuz. Aşağıda PNG koymuşuz. Self oldu. Tamam Tamam biz mı? açtık. Bu da geldi. Okey. Buna da bir de şey vereyim. Ben. Buna da bir Biz vahayet verersen orada nokta tane. slash yazsan daha yakışı olur. Ben. Ne? Nokta Bura. slash yaz daha yakışır. Hı. Niye? Bile bile saldırdı. Çok fazla verdim diyorsun. Pikseller belki yazmış onu yani. Hayır geldi. Hapsi var. 100 Yüzü buralar. yedi azalt. Ha, Azaldım. yok yok şey kalsın. Her gelen buraya yani bu degondan oynamak Ha vakti değil. onsuz olacağım bizim. Aha. Bak şey yok, Tamam geldi. mı? Okey. Böyle. Ne kaldı? İndi sualların o strukturunu kurma. Yani sualları bazı daxilleme için. Yani, başta ben sərf geçeceğim. Yani demek biz ben lügat öğrenmek istiyorum. Onun için bir şey Hı. hazırlıyorum. Biz lügat öğrenmek için bir şey hazırlıyorum. Hı. Ne verdik? Şimdi ekranda 3 tane düğme olacak. Birincisi Birinci. rekor saklayabilir. İndi ne inirik? Demek çıxış düğmesi orada. Məlumatlar burada. Düzdü mü? Hı. Doğrudur. İndi neyimiz Ha. kaldı bizim? Bizim sözleri ve olan tercümesini şey daxil etmek. Aha, sözleri ve onların tercümesi. Gel Ha, ev belirleyelim. işlemi. Ora alt xat home koyup sana. Alt xat home'u götür oradan. Git alt Niye? xat home'u götür. Yok yok alt xat home'dan işin yoktu. O ki tələsmə. Yok yok o tələsmə tələsmə. Ben səhv dedim. Hı. İndi belə eləməliyik. Adam Hı. birinci oyun Mənim olacaq da fikrimcə bizdə. Düzdür mü? bəli bizdə oyundur. İki dənə məncə buton qoymalıyıq. Bir oyuna başlamalı, bir də ki həmin oyunun bazasını doldurmalı. Bak bir bazan doldurmak birinci. İkinci oyuna başlamak. Bak belə koyarıq. Burada bir tane oyuna başlamak düyməsi koyarıq. Okey. Aha. Burada bir tane bazan doldurma düyməsi koyarıq. Tutaq ki Ruska bir tane koyduq bura. Burada da bir tane de dictionary rayların listini koyarıq. Hatta ağlıma bir şey Dikşinerler girip ben ingilizce hazırlaşıram. Ne ingilizce o, ben hazırlaşıram. onca Karşısına şey koyarıq. Sözlerin, tələffüslərin, məsəl üçün yazılar, Azərbaycanca, alma, apple. Qarşısında da bir dənə işarə qoyarıq, beləncilik. Düyməyə vuranda səslə deyər, apple. Başa düşdün mü? Okey. bəli, bəli. Anladın mı nə istəyirik? Bəli, bəli. Başlayaq. Yəni deməli, dictionary rayımız çıxacaq. Yəni, lüğətimiz çıxacaq. Hı. Play düyməmiz var. Və bir də doldurmaq üçün olan düymə. Qoy. Üç tane düyməni qoy. Gedək fasiləyə gələk. Sonra devam edək. Okey mi? Üç tane Birinci. düğme Bəli. koyacağım. Çıkıştan aşağı koyayım da o. Tabii ki de. Onun sonra CSS'dan oynayarak üstünde. Ha o öyleyeceğim. Butonu da koyabilirsin ama A teginle gidecek. Ya bunlar A ile yönlendirmeliyiz. Ona göre A qoy. A demeli lügat nokta istesen yanam dictionary nokta ha bu start Biri. sonra add sonra Ad birinci olsun. okay. Start. Start Şuradaki dictionary. aha. Old Okay. Öyle biri ol deme. Hiç ihtiyaç yoktu. Zaten bir tane dictionary vardı bizde. Ecereç var oğlan. Üzdü mü? Ha. Ha. İndi click eliyende yönlendir. Demeli haras game.php Birinci ad olmalı yön burada. aha add.php game.php Ad.php add Ad.php ne? Okay. Game.php Dictionary.php. Ha. Axıra iyi yazmayıb sana orada. Okey. Ha, tamam. Okey mi? İndi bunların PHP sayfalarını yarat. Hı-hı.
Bunun prosedürünü özüm bitirerek, Yok, bunu bir özüm bir geçeyim. tane Buna bir vəziyyərsən söz vereceğim. veririk production'a. Ama birinci SQL injection'a falan çözərik sonra. Bacardığımız kadar. Düzdür, PDO yoxdur burada. SQL açıqları olacak ama her halda bizim videodan izleyip kimse bizi hackləməz de. Yani məqsədimiz burada komersiya karakterli değil, öğrenmeye karakterlidir. Yani ümid edirəm ki hədəfə çevrilməliyik. Çünkü biz özümüz de bilirik. Orada ne boşluklar var. Prosto bu birinci proyektdir diye istedim sadədən mürəkkəbə doğru. Yavaş yavaş OEM falan, PDO falan keçəcək. Ha, OEM'ler falan. Ha, Bence onda bunu iki nispeten derse bitirelim. çətinləşəcək. İki derse Çünkü o senin maksimum. işləməyindən Hmm. Tamam. asılıdır. Okey. Sisi Deməli bir değil yol. neymiş? Okey. Sıra Gel bir dediğin tane için. söndürək 10 dakikalık. Yo, her bir sayfanın içerisine yaz. Ha. Dictionary'de add nədir? Her birini yarat. Update. Update. Okay. Eynisini dictionary'a da yaz. Game. Add game. Cool. Game. Game. Dictionary Okey. Aha. Ala. Ha. Süper. Diyeceğim. Dictionary. Bir başarı bulaştım. Süper. Benim. Hiç ne Mustafa. 10 dakika fasulye çıkar geri dönmek. Oldu. Hemen iyi. Sağ ol. Oldu sağ ol.